Kürəyimizə çəkilən yod cədvəli bizi hansı xəstəliklərdən xilas edə bilər? 1. Tənəffüs yollarının xəstəlikləri. Burun axdıqda burun körpüsü bölgələrinə yod çəkilir. Quru öskürəkdən xilas olmaq üçün boğazın və yuxarı sinənin dərisinə yod cədvəri çəkilir. Bu diqqətlə yüngül toxunuşlar da edilməlidir. Varikoz xəstəliklərində. Varikoz damarları üçün gecə ayaqların problemli bölgələrinə yod tətbiq etmək tövsiyə olunur. Prosedurlar həftədə 2 dəfədən çox olmayaraq aparılır. Müalicə kursu 60 gün davam edir aldı. Eyni zamanda yod cədvəli ənmələr və qançırlar üçün də çox faydalıdır. Yod hematomlardan xilas olmağa kömək edir. Bununla belə onu kontuziya nəticəsində yaranan qançırlar üçün dərhal tətbiq etmək olmaz. Faq budur ki, bu cür zədələnmə şişliklə müşayiət olunur və yod onların rezorbsiyasına mane ola bilər.